erməni vandalizminin izlərini özündə əks etdirən və xarici jurnalistlər tərəfindən Qafqazın Xerosiması adlandırılan Ağdam Azərbaycan dövlətinin bərpa quruculuq mərhələsindəki iradəsini və gücünü özündə əks etdirir. Bugün təməli qoyulacaq sosial infrastruktur obyektləri isə tezliklə Ağdamlıların da böyük qayıdışın bir hissəsinə çevriləcəyindən xəbər verir. Ağdam şəhərində qurulacaq rəqəmsal idarəetmə mərkəzi şəhərin müxtəlif təyinatlı infrastrukturunun elektrik enerjisinə olan tələbatını ödəməklə yanaşı, təchizat sxeminə daxil olan şəbəkələrin real vaxt rejimində və rəqəmsal formatda idarə edilməsini təmin edəcək. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov məlumat verdi ki, rəqəmsal elektrik şəbəkələrinin idarə olunması mərkəzinin yaradılması elektrik enerjisinin paylanması prosesinə fasiləsiz nəzarətin təmin edilməsinə, enerji səmərəliliyinə, elektrik enerjisinin fasiləsizliyinə və keyfiyyətinin artırılmasına zəmin yaradacaq. Regional Tədris Mərkəzi yerli və xarici təlimçilərin iştirakı ilə elektroenergetika sahəsi üzrə ixtisaslı kadrların hazırlığı, bərpa olunan enerji mənbələrinin tətbiq və istismar qaydaları, peşə vərdişlərinin əldə edilməsi, real iş şəraitində təlimlər və ustalıq yarışları təşkil edəcək. Regional Tədris Mərkəzi təlim-tədris zalından və təlim poligonundan ibarətdir. İşğaldan azad edilmiş ərazilərdə yaşıl enerji mənbələrinin tətbiqinə dair real işlək model də tərtib edilib. Həm personalın, həm də gələcəkdə aktiv istehlakçıların maarifləndirilməsi təlimlərində istifadəsi nəzərdə tutulub. Beynəlxalq tədbirlər poligonu, peşə ustalığı yarışları və müasir texnologiyaların əyani nümayişi üçün nəzərdə tutulmuş texnoloji ərazidir. Eyni zamanda poligonda günəş və külək enerji mənbələrinin qurulması, istismarı və müasir idarəetmə sistemləri üçün BOEM təlim sahəsi planlaşdırılıb. Təlim poligonunda real iş şəraitində istifadə edilən müasir şəbəkə modeli, yaşıl enerji elementləri və innovativ layihə maketlərinin yerləşdirilməsi nəzərdə tutulub. Regional Logistika Mərkəzi region üzrə tələb olunan nəqliyyat, xüsusi texnika və mal materialın nəqli, təmiri və saxlanması üçün nəzərdə tutulub. Məqsəd, tələb olunan texniki vasitələrin vaxt itkisi olmadan əraziyə çatdırılması və saz vəziyyətdə saxlanılmasından ibarətdir. Transformator xidmət sahəsi isə müasir paylayıcı şəbəkələrdə tətbiq edilən güc transformatorlarının təmiri, sazlanması və müasir cihazlarla təchiz edilməsi, mərkəzi laboratoriya isə smart sayğaclar, kabel, izolyator, qurğu və avadanlıqların test, sınaq, diaqnostika tədbirlərinin həyata keçirilməsi üçün nəzərdə tutulub. Ümumilikdə işğaldan azad olunmuş ərazilərdə Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən paylayıcı elektrik şəbəkəsinin qurulması istiqamətində görülən işlərə diqqət yetirsək, Ağdam rayonu ərazisində yerləşən infrastruktur və strateji obyektlərin ilkin mərhələdə elektrik təchizatı üçün 28 kilometr məsafədə 10 kilovoltluq hava elektrik verilişi xətləri çəkilib, 7 ədəd müxtəlif gücdə transformator məntəqəsi quraşdırılıb. Hazırda isə 35 kilovoltluq Ağdam 1 və Ağdam 2 yarım stansiyalarının tikintisi və bu yarım stansiyaların qidalandırılması üçün 35 kilovoltluq kabel xətlərinin çəkilməsi işləri görülür. Kəlbəcər rayonu üzrə dayanıqlı elektrik təchizatı üçün 31 kilometr uzunluğunda 110 kilovoltluq hava xətti çəkilib. 110, 35, 6 kilovoltluq daşkəsən yarım stansiyası yenidən qurularaq 33,7 kilometr uzunluğunda 110 kilovoltluq hava xətləri bərpa edilib. Hazırda 35, 0,4 kilovoltluq Kəlbəcər yarım stansiyası və rəqəmsal idarəetmə mərkəzinin tikintisi 35 kilovoltluq Çaykənd ZOD kabel xəttinin çəkilməsi işlər aparılır. Laçın rayonunda da bir çox işlər görülüb. O cümlədən Azərbaycan-Ermənistan şərti dövlət sərhədi istiqamətində qurulan sərhəd keçid məntəqəsini enerji ilə təmin etmək üçün 1,8 kilometr uzunluğunda 0,4 kilovoltluq kabel xətləri çəkilib və 2 ədəd 160 kilovoltluq gücündə transformator quraşdırılıb. Hazırda Kilsəli Dağ, 6-cı rayon və Şəlbə əraziləri istiqamətində 66 kilometr uzunluğunda 35 kilovoltluq elektrik verilişi xətlərinin çəkilməsi və müxtəlif gücdə transformator məntəqələrinin quraşdırılması işləri aparılır.
Bərpa prosesində nəzərə alınan mühüm məsələlərdən biri də bölgələrin tarixi ənənələridir. Ağdamda Muğam mərkəzinin qurulması da bu məntiqə söykənir. Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov bildirdi ki, mərkəz həm müxtəlif tədbirlərin təşkili, həm də tədris üçün müvafiq müasir infrastruktura, maddi texniki bazaya malik olacaq. Ağdam Muğam mərkəzi 2 mərtəbədən və 1000 kvadrat metr sahəyə malik amfiteatrdan ibarət olacaq. Mərkəzdə hol, konsert zalı, rəqs zalı, dərs otaqları, sərgi salonu, kinozal, kitabxana, kafe və digər otaq və kabinetlər yerləşəcək. Ağdamda daha bir yaşayış məhəlləsinin tikintisinə başlanılır. 13,31 hektar ərazidə salınacaq ikinci yaşayış məhəlləsi 5510 nəfər əhali üçün nəzərdə tutulub. Yaşayış binaları üzrə mənzillərin sayı isə 1268 olacaq. Məhəllənin ərazisində idman və istirahət meydançaları, qeyri-yaşayış binaları, qazanxana, yerüstü avtomobil dayanacağı və digər sahələr mövcud olacaq. Binalar daimi su, elektrik təchizatı və yüksək sürətli internet xətti ilə təmin ediləcək. İnşaat işlərinin 2025-ci ilin oktyabrında tamamlanması planlaşdırılır.
Dövlətimizin başçısına və xanımına əvvəlcə Ağdam şəhər 1 saylı məktəbin yeni binasının tikinti işlərinin gedişi barədə məlumat verildi. Bildirildi ki, 960 şagird yerlik bu məktəbdə təhsil üçün hər cür şərait yaradılacaq. Qeyd edək ki, bu məktəbin təməli 2021-ci il mayın 28-də Prezident İlham Əliyev tərəfindən qoyulub. 1883-cü ildə inşa olunan bu təhsil müəssisəsi Qarabağ bölgəsinin ən qədim məktəbidir. Ağdamda inşa olunacaq 3-cü yaşayış məhəlləsi üçün 16,93 hektar ərazi ayrılıb. Burada ümumilikdə 1239 mənzil inşa olunacaq. Mənzillərin ümumi sahəsi 119,524 kvadrat metr təşkil edəcək. Yaşayış məhəlləsində idman və istirahət meydançası, velosiped dayanacağı, qeyri-yaşayış sahələri, yerüstü avtomobil dayanacağının inşası nəzərdə tutulur. İnşaat işlərinin 2025-ci ilin noyabrında tamamlanması planlaşdırılır. Ağdam şəhərində inzibati binanın inşası üçün 2,12 hektar ərazi ayrılıb. Ümumi tikinti sahəsi 24,450 kvadrat metr təşkil edəcək. Bina 5 mərtəbədən ibarət olacaq. İnzibati binanın qarşısında tədbirlərin keçirilməsi üçün parad, şəhər meydanının və parkın tikintisi nəzərdə tutulur. Burada tikinti işləri 2025-ci ilin martında yekunlaşacaq. İşğaldan azad olunan ərazilərdə yol infrastrukturunun qurulması istiqamətində kompleks tədbirlər həyata keçirilir. Bu, böyük qayıdışı təmin etməklə yanaşı, sözü gedən ərazilərin iqtisadi potensialından daha səmərəli istifadəyə hesablanır. Fərdə Ağdam dəmir yolu layihəsi bu istiqamətdə gerçəkləşdirilən uğurlu layihədir. Bərdə Ağdam dəmir yolu xəttinin layihələndirilməsi 90% yerinə yetirilib. Dəmir yolu xəttinin ox üzrə uzunluğu 47,1 km, yan yollarla birlikdə 57,86 km-dir.
Birinci mərhələ üzrə yolun üst quruluş elementlərinin və yol dəyişənlərin quraşdırılması tamamlanıb. Hazırda 45-ci və 47-ci kilometrlər arası ərazidə üst quruluş elementlərinin quraşdırılması və Ağdam stansiyasının 6-cı yolunun torpaq işləri davam etdirilir. Tikinti quraşdırma işləri iki mərhələdə həyata keçirilir. Birinci mərhələ Bərdə-Təzəkənd istiqamətidir ki, burada işlərin 80% icra olunub. İkinci mərhələ Təzəkənd-Ağdam istiqamətidir. Burada isə işlərin müəyyən faizi görülüb. Bərdə-Ağdam dəmir yolunun tikinti işlərinin 2023-cü ildə yekunlaşacağı nəzərdə tutulur.